Haberlerimiz devam edir. Ermeniler Qubadlı rayonunun Məmər kəndində yerləşən 18-ci əsrin dini və mədəni abidəsində vandalizmlə yanaşı təhqir əlaməti olaraq donuz saxlayırlar. Ermənistan tərəfindən bir müddət əvvəl qəsdən Şuşa və Ağdam məscidlərində donuz yerləşdirilib. Dini abidələr təhqir obyektinə çevrilib. Məscidin ibadət zalından və yardımçı otaqlarından ermənilər malqara və donuzların saxlanması, yəni tövlə kimi istifadə edirlər. Azərbaycan Ermənistan tərəfindən işğal olunmuş ərazilərində 188-ci ilədək bu xəbəri işləndi çövrəldiyə. Bilirsən Aybalı, bilirsən babanın yeganə arzusu nədir? Babanın yeganə arzusu yenə o məcidlərimizdən azan səsinin gəlməsidir. Ağayev, çək də mənim videomu, babamın arzusu ürəyində qalmasın. Allahu Ekber. Nəhayət ki, illərdir işğal altında olan Qarabağımızı azad gördük. Cənab Ali Baş Komandanın rəhbərliyi altında yenilməz ordumuz torpaqlarımızı düşmən tapdağından azad etdi. Artıq Qarabağda olan minarələrimizdən azan səsi gəlir. Bütün xalqımızı səmimi qəlbdən təbrik edirik.